Həqiqətən də mənimlə bağlı bu baş verənlər kifayət qədər önəmli olsa da, ölkənin siyasi həyatı gündəmi üçün, amma digər önəmli məsələləri arxa plana keçirməməli. Və sizin xatırlatdığınız məsələlər həddindən artıq önəmli məsələlərdir. Biz o məsələləri müzakirə etməliyik. İlk növbədə bu italyalı siyasətçi Luka Valenti haqqında. Vaxtilə o Aşpada vitse-prezident idi. İtaliya nümayəndəliyinin rəhbəri idi. Və sonradan həmin o kürd diplomatiyası ilə bağlı aparılan Aşbada ki araşdırmalardan məlum oldu ki Azərbaycan hakimiyyəti ona 2.4 milyon avro, deməli pul ötrüb, məhkəmədə onun 500 milyonu, deməli 500 min avro olsun tam təsdiqini tapıb və o da digər həmkarları ilə birlikdə hələ 2013-cü ildə görün nə vaxtdan biz siyasi məhbus mövzusunun müzakirəsindəyik. Hələ 2013-cü ildə Almaniyalı deputat Schtraser tərəfindən Azərbaycanda siyasi məhbuslarla bağlı qətnamə Aşbaya çıxarlanda onun qabağını alıblar. Bax bu şəbəkə, cinayətkar şəbəkə Azərbaycandan pul alaraq, rüşvət alaraq o qətnamənin qabağını alıblar və nəticə etibarilə yüzlərlə siyasi məhbus daha çox müddətdə azadlıqdan məhrum edilib. Həm də açığı həmin o qələbə Azərbaycandakı hakimiyyətə bir Ümid verdi ki, onlar hər şeyi edə bilərlər. Təsadüfi deyil ki, Azərbaycanda repressiyaların piki ondan sonrakı illərə təsadüf elədi. 2014, 2015, 2016-cı illərdə get-gedə bu repressiyalar ardən xəttlə getdi. Çünki 2013-cü ildə artıq hesab edədilər ki, Aşbanı satın ala bildilər. Və sonradan, deməli, Azərbaycan landramatı üzrə ortaya çıxmış sənədlər sübut elədi ki, bu mərkəzləşmiş bir siyasət oldu. Azərbaycandan həmin bu oğurluq yolu ilə çıxarılmış pulların 50 milyon avrosu belə-belə işlərə xərclənib. Yəni siyasətçiləri, dövlət adamlarını, diplomatları satın almaq, Azərbaycandakı saxta seçkilərə haqq qazandırmaq, insan hüquqları pozuntusuna, siyasi məhbuslar mövzusuna göz yumballarına nail olmaq bu məqsədlərə xərclənib və bu indi məhkəmə qərarı ilə təsdiq olundu. Dağ Luka Valenti ilə bağlı o məhkəmə hökmünün əsas üstünlüyü əsas verdiyi mesaj bundan ibarət oldu ki, indiyə qədər ortalıqda beynəlxalq araşdırmacı jurnalistlərin qoyduğu faktlar var idi. Amma indi o faktlara Avropa səviyyəsində məhkəmədə qiymət verildi. O faktların doğruluğu təsdiq olundu. Bax bu önəmli məsələdir. Yəni artıq bu çox mötəbər olsa da jurnalist iddiası deyil. Artıq bu məhkəmə qərarıdır. Və həmin o məhkəmə qərarında Azərbaycan tərəfindən Luka Valentiya həmin rüşvəti vermiş şəxslər haqqında da qərar çıxarılıb. Amma o da faktdır ki, həmin adamlar öz istəkləri ilə və öz işləri üçün rüşvəti verməyiblər Luka Valentiya. Deməli, bütövlükdə Avropa üçün məhkəmə qərarı səviyyəsində aydın oldu ki, Azərbaycanda belə bir rüşvət şəbəkəsi qurulub və həmin o rüşvət şəbəkəsi vasitəsilə beynəlxalq təşkilatlara təsir göstərilib ki, Ölkədə insan haqqlarının pozulmasına göz yumsunlar. Bu əlbəttə çox ciddi hadisədir. Azərbaycan hakimiyyəti hansısa burda həbslərlə, gürültülü addımlarla xalqın xalqımızdan bir müddət bunu deyək ki, gizlədə bilər. Amma Avropa və dünya ictimaiyyəti üçün bu açıq oldu. Yəni indiki məqamda xüsusilə də Ermənistanla aramızda çox ciddi beynəlxalq səviyyədə mübarizə getdiyi bir şəraitdə Azərbaycan hakimiyyətinin bu şəkildə Avropaya təqdim olunması çox pis oldu. Onlar başa düşürlər ki, bu addımın davamları da olacaq. Çünki məhkəmə qərarı var. Həmin o 2 nəfər keçmiş deputatı Azərbaycandan tələb edəcəklər. Azərbaycan da onları verməyəcək. Çünki onlar öz işlərinə görə o rüşvəti verməyiblər. Luca Valentia öz aləmlərində dövlət tapşırığı yerinə yetiriblər. Və beləliklə məlum olacaq ki, Azərbaycanda bu işlər çox təəssüf ki, dövlət səviyyəsində görülür. Ona görə də bu məsələ sonsuza kim istəsə də gündəmdən çıxmayacaq. Azərbaycan hakimiyyəti bunun hələ dönə-dönə izahatını vermək məcburiyyətində qalacaq. İkinci mövzu birbaşa Xalqımızın gündəlik həyatına çox təsiri olan bir mövzudur. Nədən gedir söhbət? Baxın, Bakı şəhərinin ən gözəl, təmparaqlı, müasir binalarından biri Mərkəzi Bankın binasıdır. Şəhərin düz mərkəzində çox gözəl bir binadır. Hal-hazırda ki binası belə dünyanın əksər mərkəzi banklarının binasından daha gözəldir, daha zəngindir. Amma yox bulara kifayət eləmir. İki daşın arasında ölkə qlobal pandemiyadan çıxıb, ötən il neftin qiymətlərinin düşməsinə görə neft fondunda azalma baş verib, müharibənin xərcləri var, veteranların, qazilərin, şəhid ailələrinin xərcləri var, işsiz insanların xərcləri var. Hökumət hər yerdən qənaət eləyir. Və belə bir vəziyyətdə məlum olur ki, 450 milyon manata 36 mərtəbəli Çox dəbdəbəli yeni bir bina tikmək istəyirlər Mərkəzi Bank üçün. Nəyə görə indiki bina Mərkəzi Banka dar gəlir? Nə iş görürlər orada? Axı Azərbaycandan 50, 100, 200 dəfə varlı olan ölkələrin heç elə binası yoxdur Mərkəzi Bankunun. Niyə onları qanı etmir bu? Bu israfçılıq və korrupsiya layihəsi deyilsə, bəs nədir? Mən sizin yadınıza salım ki, xüsusən yola saldığımız 2020-ci ildə xalqımız çox ağır çətinliklər yaşayıb. Biz yaxşı bilirik, şahidik ki, həmin o sərt karantin dövründə 190 manatı da xalqa verməməkdən ötür hansı oyunlardan çıxdı müvafiq nazirlik. Aylarla insanlarımız lağlağı etdilər həmin o bəhanələrə. Nə qədər insana saxta cavablar gəldi ki, onlara 190 manat verilməsin. Nə pul idi ki, o 190 manat aylıq. Onu verməməkdən ötürü hökumət o qədər oyunlardan çıxdı və rəsmiəndə qapatdı ki, daha yazıla bilmərsiniz. Yaxşı, işsizdirsə niyə yazıla bilməsin? Bunu elədilərmi? Elədilər. Həmin vəsaiti artırmadılar. Uşaq pulu vermədilər. Bizim bütün təkliflərimizə baxmayaraq şəhid ailələrinin, qazilərin sığortasını artırmadılar. 97-ci ildə necə müəyyənləşib həmin o şəhid ailələri üçün 11.000 manat və ona uyğun qazilər üçün də o azacıq pullar elə də qaldı. Çox çətinliklə o təqaüdlər 150-200 manat artırıldı. Çox belə xəssisliklə. Dindirirsən, hökumətin adamları kampaniya başlayır, müharibə gedir, qlobal pandemiyadır, vəziyyət ağırdır, sonra düzələcək. Yaxşı, bu vəziyyət ağırdırsa, belə bir bəd xərcliyə hansı ehtiyac var? Pul varsa Xalqan ya xərclənmiş. Pul yoxdusa bu israfçılığa nə ehtiyac var? 450 milyon manat, 218 milyon avro. Çox böyük bir vəsaitdir. Bilirsiniz, nələr etmək olar bu vəsaitlə? Kiçik bir hesablama aparaq. Məsələn, indi hökumətin hal-hazırda ən vacib eləməli olduğu işlərdən biri nədir? Şəhid ailələrini, qaziləri, veteranları, əsgər və zabitlərimizi, xüsusən zabit heyətini evlə təmin etmək. Dövlət səviyyəsində tikilən evlərin ortalama götürsək ki, onun maya dəyəri 30 min manattan hesablasaq, ardınca 14-15 min mənzil tikmək olar bu pulla. Təsəvvür edirsiniz, 14-15 min. Hamının problemi birdən həll oluna bilər. Bizim müstəqil iqtisadçılar hesablayıblar ki, həmin pulla, təkcə bax həmin o mərkəzi banka tikiləcək yeni binanın pulu ilə 5 min nəfər Azərbaycanlı gənc dünyanın aparıcı universitetlərində magistr təhsili alıb qiymətli kadr kimi ölkəmizə qayıda bilər. İnsan kapitalı ilə qayıda bilər. Və başqa müqayisələr də edə bilərsiz ki, həmin o 450 milyon manata nələr etmək olar. Həm də burada məsələn başqa tərəfi var axı. Bu binanı tikəcək Texven şirkətinin 50% sahibi Socarddır. Hansı Socar? O Socar ki, bir neçə gün bundan qabaq onun bizə satacağı benzinin də dizel yanacağının da qiyməti qaldırıldı və onun da hesabına Azərbaycan xalqına illik orada artıq zərər daha böyükdür. Çünki o hər il təkrarlanacaq. İllik 400 milyon manat zərər dəyidir. Baxın. Cəmi hardasa 100-200 milyon manata bu şəhid ailələrinin, qazilərinin problemlərini yüksək səviyyədə həll eləmək olar. Onu etmirlər. Amma iki qərarla 850 milyon manat il başlayan kimi xalqa zərbə vurulur və hökumət istəyir ki, bunlar açıq danışılmasın. Bunun izahatı verilməsin. Bunu sorğulayan siyasi güvvələr olmasın. Bunu sorğulamaq artıq dövlət maraqlarına qarşı çıxmaq kimi qiymətləndirilir. Budurmu dövlətə qarşı çıxmaq? Budurmu antimilli olmaq? Yoxsa bu milyonları, milyardları saqasa ola xərcləyib israf eləməkdir antimilli olmaq. Ona görə də hesab elirəm ki, bu məsələlərin də üzerindən keçmək lazım deyil. Azərbaycan xalqının diqqəti bu prosesin üstündə olmalıdır. Hesab elirəm ki, bu məsələlərin müzakirəsi hələ davam etməlidir. Biz bu hökuməti səf qərardan çəkinməyə çağırmalıyıq. Həmin pulu daha yaxşı xərcləmək onlar və lazımdır.